Mühacirətdə yaşayan jurnalist Azər Kazımzadə Prezident İlham Əliyevə müraciət edib. Azər Kazımzadə Prezidentin köməkçisi Əli Həsənovdan şikayətçidir. Mühacirətdə yaşayan jurnalist Azər Kazımzadə Prezident İlham Əliyevə müraciət ünvanlayıb. Azər Kazımzadə Prezidentin köməkçisi Əli Həsənovdan şikayətçidir. Azər Kazımzadə yazıb. Müraciətimin səbəbi ictimai-siyasi məsələlər üzrə köməkçiniz Əli Həsənovun siyasi mübarizəni bilərəkdən söyüş səviyyəsinə endirməsidir. Əgər yoxlama aparsanız, görəcəksiniz ki, bu il köməkçinizin nəzarətində olan saytlar, sosial şəbəkədəki səhifələr üzərindən ölkənin ictimai-siyasi insanlarına, jurnalistlərinə, hüquq müdafiəçilərinə və xaricdəki fəallarına qarşı dayanmadan alçaldıcı yazılar dərc edilir. Əli Həsənov və digər rəsmi şəxslər daim söyüşə məruz qaldıqlarını bildirir. Axı necə ola bilər ki, adını sadaladığım insanların hamısı söyüş söysün. Əminliklə deyirəm ki, burada məqsəd tamamilə başqadır. Misal olaraq, bugünə qədər fəal şəkildə izlədiyim vəkil Aslan İsmailovun, AXCB sədri Əli Kərimlinin, jurnalist Sevinç Osman qızının bircə yazısında və yaxud da çıxışında hər hansı qeyri-etik ifadəyə rast gəlmək qətiyyə mümkün deyil. Belə olan halda nəyə görə sizin köməkçinizin nəzarətində olan saytlar hər gün demək olar ki, ən ağır ifadələrlə bu insanları təhqir edir? Prezidentin köməkçisi Əli Həsənov dekabrın 18-də yaydığı müraciətdə bildirib ki, bu tipli mübarizə nə onun rəsmi statusuna, nə mənəvi əxlaqi keyfiyyətlərinə, nə psixi əqli durumuna uyğun deyil. Biz iddiam edir ki, biz göy onun imicini pozuruq. Hə, xüsusən məni iddiam edir ki, mən Talış xalqının separatçısıyam, yəni separatçılığına məşğulam. Erməni dəyərmanına su tökürəm, erməni xüsusi xidmət orqanları ilə əlbirəm və erməni xüsusi xidmət orqanları ilə əlbir olan insanlarla bir yerdə işləyirəm. Əli Həsənov Vidadi İskəndərli məsələsində Əli Həsənov günahkardır. Əli Həsənov sifarişi Əli Həsənov verib. Sən Azərbaycanda iyrənc bir hərəkət elətdirmisən, öz də onu elətdirənlərə də arxadayaq durmusan, 2 gün o insanlar həbsdə qalıb və 2 gün sonra sənin əmrinlə, sənin istəyinlə daha doğrusu, onlar həbsdən azad olunub, onların krişalarını müdafiə edirsən, BM-də onlara ofis vermisən, hər ay maliyyə ayırın paket ayırırsan onlara və onlara da hər cür iyrəncilikləri elətdirirsən. Hər gün üfünət yayır sənin bu saytların, bu trolların. Hər gün, baxın, 2-3 gündür sakitləşmişlər, yenidən başlayıblər təhqirlərə. Bugün də həmçinin. Ölkədə kimi istəyirsən təhqir edirlər. Əli Kərimlini söyürlər, təhqir edirlər. Ən küçə söyüşləri ilə. Aslan İsmailovu küçə söyüşlərinə təhqir edirlər. Orduxanı, sonra Turalı, Tural Sadıqlını, Orduxanı, Qənimət Zahidi, Sevinc Osman qızını, hətta məni küçə söyüşləri ilə, Əli Həsənov, sənin adına layiq küçə söyüşləri ilə təhqir edirsən. Sən Vidadi İskəndərlinin atasının məzarına o iyrənc hərəkətini, sifarişini vermisən, eləmisən. Buna görə də cavab verməli olacaqsan.